25 ildir əkilməyən torpaqlarda yenidən əkin-biçin işləri aparılacaq. Söhbət Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndindəki ərazidə mövcud olan kolkosla örtülmüş ərazinin yenidən təmizlənməsindən gedir. Ərazinin əkinə yararlı vəziyyətə gətirilməsinə başlanılıb. Təmizləmə işləri Cənab Kənd Təsərrüfatı Nazirinin gəlişindən sonra bizə verilən o pay torpaqları kölköz basmışdı. Onları təmizləmək üçün göstəriş verdi. İndi onu da təmizlənib şumlama işləyə gedir. Kənd Təsərrüfatı Naziri İnam Kərimovun Cocuq Mərcanlıya gəlişi zamanı sakinlərin əkinə yararlı torpaqların kölközlə örtülməsi səbəbindən əkin biçin işləri apara bilməməsini bildirməsindən sonra ərazidə təmizlənmə işləri aparılır. Müxtəlif təyinatlı texnikalar əkiləcək sahələri kölközdən təmizləyir. Təbiidir ki, bu torpaqlar illərlə yəni əkilməyib, bu torpaqlar yəni bu vəziyyətdə qalıb, bu yararsız bir vəziyyət. Çox yüksək kateqoriyalı torpaqdır. Hansı ki, bu torpaqlarda hektara 40 ton üzüm verib bu torpaqlar. Çox güclü torpaqlardır. İnsanların öhdəliyinə buraxılacaq. Ərazidə təmizləmə işləri tam başa çatdıqdan sonra növbəli əkin sistemi tətbiq olunacaq. Müxtəlif dənli bitkilərin əkilməsi nəzərdə tutulur. Qarqıdalı əkəcəyik. Ardıcıl olaraq, məsələn, bu illə buğda, gələcəyi, məsələn, yonca, başqa-başqa bitkilər əkəcəyik, növbəli. Orada müəyyən yerlərdə çətinlik vardı, müəyyən yerlər təmizlənmişdi. Ona görə demək olar ki, bir 15-16 hektara yaxın yerlər bu cürə qaydadaydı. Onlar hamısı təmizlənib və torpaq sahiblərinə təhvil verilir. Kənd sakinləri bildirir ki, hazırda kölközdən təmizlənən torpaqlarda uzun illər əkin-biçin işlər aparılmasa da, əvvəlki məhsuldarlığı yenidən özünə qaytarılacaq. Nərimin İbrahimova, Mirələk Bərseynov, Cəbrayıl.